Salam dostlar. Bugün deməli qiymətləndirmədən əldə edə bildiyim suallardan bəzilərinin izahlarını verəcəm. Baxın, belə bir misal var. Baxın. Deyir ki, iki oxşar üçbucağın oxşarlıq əmsalı 2/7-dir. Böyük bucağın perimetri 91 santimetr olarsa, kiçik bucağın perimetrini tapın. Dedik, oxşarlıq əmsalı nədir? İki üçbucağın deməli tərəflərinin oxşar tərəflərinin, yəni bunun bu tərəfinin bu tərəfinə Bunun bu tərəfi, bu tərəfi S1-ə də uyğun, S2-də oturacaqlar və bu da tərəfləridir üçbucağın, yan tərəfləridir. Dedik, yan tərəflərin bir-birinə nisbəti, oxşar tərəflərin bir-birinə nisbəti nədir? Oxşarlıq əmsalı. Və oxşarlıq əmsalını həmçinin perimetrlə və sahə ilə də əlaqələndirənə dedik, P1-in də P2-yə nisbəti, yəni birinci üçbucağın, ikinci üçbucağın nisbəti K-ya bərabərdir o da. Amma sahələrdən söhbət gedirsə, bu K-nın kvadratı olacaq. Yəni K burada oxşarlıq əmsalıdır, bir-birinə nisbəti göstərən ədədimiz. İndi burada deyir ki, P1-in P2-yə nisbəti deyir, bərabərdir 2 bölünsün 7-yə. Yəni deyir, oxşarlıq əmsalı 2 bölünsün 7-dir. Və baxın, bizə deyir, böyük üçbucağın perimetri 91-dir. Baxın, bir-birinə nisbətdə eyni ədədə bölünüblərsə də bunlar, baxın, aşağıda qalan 7 böyük üçbucağın olacaq da perimetri. Böyük üçbucağın perimetrinə uyğun gələcəkdə məxrəcdə duran. O zaman P2-ni götürürəm. P1 bölünsün, P2 verilib 91 bərabərdir 2 bölünsün 7-yə. Buradan da P1-i tənasüblə tapıram 91 vur 2 bölünsün 7. 7-yi ixtisar eləyəndə 13. Burada da perimetri aldıq 26 santimetr. Demək, kiçik üçbucağın perimetri 26 santimetr oldu. Həqiqətən də 26-nı 91-ə bölsək, yəni kiçik perimetri böyük perimetrə bölsək, hər tərəf 13-ə ixtisar gedəndə burada 2 qalır, burada isə 7 qalır. Demək, cavabımızı doğru almışıq. Burada edir cavab 26 B variantı. Daha sonra bir başqa misal. Biz sizdən bu mövzunu keçmişik. Dönə-dönə buna aid sizə tapşırıqlar vermişdim 9-lar. Baxın, burada O bucaq mərkəzidir, bura verilib 100 dərəcədir. Bu da ABC nöqtəsi, O mərkəzi çevrənin üzərində qeyd olunubdur və deyir AOB 100 dərəcədir. Bizdən soruşur ABC üçbucağını. Baxın, AOC 100 dərəcə, bu mərkəzi bucaqdır. Mərkəzi bucağın sökəndiyi qövs, yəni nə? ABC qövsü, sökəndiyi qövsə mərkəzi bucaq bərabər deyildi. Demək, ABC qövsü 100 dərəcədir. Bura 100-dürsə, AC qövsü, yəni bax, buradan bura qədər, hətta bura gələn bir N yazım. ANC qövsü nəyə bərabər olacaq? Bütün çevrəm 360-dır. Bu qövs 100 dərəcədir. Bura nə olacaq? 360 çıx, 100 eləyəcək 260 dərəcə. Bura 260 dərəcədir. Bax, buradan bura qədər 260-dır. Bu da daxili bucaqdır. Dedik, mərkəzi bucaq sökəndiyi qövsə bərabərdir. Daxili bucaq isə sökəndiyi qövsün yarısına bərabərdir. A, B, S bucağı. A, B, S bucağı. A, N, S qövsünə sökənib. Və bu qövsün demək yarısı. Bura 260-sa, bu olacaq 260 bölünsün 2, yəni 130 dərəcə. Burada eləyəcək cavab B variantı. Gəldik digərinə. Bu günləri dərsimizdən əvvəl sizə məhz buna aid 9-cu sinif dərsliyindən bir misalın həllini göstərdim. Hətta Zeynəb dedi ki, müəllimə nə qədər asandıymış bu dedi çalışma. Gəlin baxaq. Bax, komandada 20 oyun, deməli, yox, bu qutuda ağ və qara, deməli, kürələr var. Səhifə 98, 9-cu sinif kitabı, səhifə 98, 8-ci çalışmadan söhbət gedir. Açıb baxarsınız, onun izahını dərsdə verdim. Bu tapşırıqda, bax, məhz ona aiddir. Baxın, 59-cu sualda, görün nə deyir. Deyir, 59-cu sualda qutuda qırmızı və yaşıl toplar var. Yaşıl topun sayı, qırmızı topun sayı 3 ədəd azdır. Təsadüfən götürülən bir topun qırmızı rəngli olması ehtimal 0.6 olarsa, bu torbada cəmi neçə top var? Dedim, ehtimal nədir? Bax, bunu yazdım sizin üçün. Dedim, ehtimal bərabərdir. Əlverişli hal bölünsün bütün mümkün halların cəminə.
bütün mümkün halların cəminə. Dedik ki, kutuda bir qırmızı, bir də yaşıl top var. Deyir, yaşıl topun sayı, qırmızı topun sayına 3 ədəd azdır. Yəni, yaşıl top x olsun, qırmızı top olsun x plus 3. Deyir, təsadüfən götürülən bir topun qırmızı rəngli olması. Təsadüfən götürəcəyim qırmızı olarsa surətdə əlverişli halım x plus 3, mümkün hal bütün hamısıdır. Yəni, x plus 3. Bu deyir, ehtimal onda 6-ya bərabər. Tənasübdən 10x üstə gələk 30 bərabərdir. 12x üstə gələk 18. Bu da eləyəcək 12 bərabərdir 2x-ə. X-i də tapdıq ki, 6-ya bərabərdir. Torbada deyil, cəmi neçə top var? Yaşıl topum 6 dənə, qırmızı topum 9 dənə oldu. 6 üstə gələk 3. 6 ilə də 9-un cəmi 15. Torbada cəmi 15 top var. Burada da cavab D variantı olmalıydı. Daha sonra gəldik. Baxın, məhz bunu da sizlə keçmişəm. Bir neçə dərs bundan əvvəl, deməli, bərabər yanlı deyir, üç bıcaq verilibdir. Onun deyir, daxilindəki çevrə, bir dəqiqə şəkli düzgün çəkim. Bərabər yanlı üç bıcaq verilibdir. Aha. Və onun daxilində bir çevrə çəkilib, tərəflərinə deyir, toxunur. Bəli, toxundurdu, çevrə tərəflərinə toxundu. Bərabər yanlı deyir, A, B, C yazım. Toxunduğu nöqtəni M, N, K yazım. Mərkəzində O elədim. Deyir, bu çevrəyə deyir, toxunma nöqtəsindən yan tərəfi 3 və 4 cm olan parçalara bölünür. Yəni deyir, ya M, B 3-dür, bura 4-dür. Və yaxud da deyir, yəni o zaman burada 3, burada 4 olacaq. Çünki B nöqtəsi xaricdən çevrəyə 2 toxunan çəkilib, B, M, B, N toxunanı və dediyim, bir çevrənin xaricindən çevrəyə çəkilən 2 toxunan bir-birinə bərabərdir. Bu zaman A nöqtəsindən də çevrəyə çəkilən 2 toxunan A, M ilə A, K 4, 4 olacaq. Və eyni zamanda N, C ilə də N, K 4, çünki 2 toxunandır. Bunlar çevrəyə 2 toxunan çəkiliblər. Və deyir, 3 bucağın perimetri ən çox neçə santimetr olar? Baxın, 4, 3, elədi 7, 2 tərəf 7-dir, elədi 14. 4, üstə gələk 8, eləyəcək 22 santimetr. Cavab əslində burada C variantıdır. Amma niyə burada sizə deyir ən çox neçə santimetr olar? Siz bax bu çevrəni çəkəndən sonra həmin bu M, N, K nöqtəsində A, B, C üç bucağını qeyd eləyəndən sonra bax, bizə demir axı təpədən başlayaraq 3-ün 4-ə bölür. Buranı 4 götürüb, buranı 3 götürə də bilərdik. Belə də ola bilərdik. Bu zaman bura 3, bura da 3 olacaqdır. Perimetrdə nə olacaqdır bu şəkildə? Bu zaman perimetrin olacaqdır. 7 üstə gəl 7, üstə gəl 6. Bu da eləyəcəkdir 20. Amma baxın, deyir, ən çox neçə olar? Mən yuxarı 3, aşağını 4 götürəndə oturacaq 8 olur. Və 22 hal təbii ən böyükdür. Mənim də 22-ni soruş. Ona görə deyirəm, cavab burada 22-dir. Sonra deyir, çevrənin xaricində çəkilən 4 bucağının 3 tərəfinin uzunluğunun cəmi 4 və 6 və 7 cm olarsa, bu 4 bucağının perimetri ən çox neçə cm olar? Çevrənin xaricinə 4 bucaqlığın çəkilməsi üçün onun qarşı tərəflərinin cəmi bir-birinə bərabər olmalıdır. Yəni, tutalım, bir dənə 4 bucaqlıdır və bu da mənim çevrəmdir. Pis çəkdim biraz şəkli. Bir dəqiqə. Hansısa bir çevrədir. Baxın, görün, bu yaxşı oldu. Baxın, bir dənə tutalım, bizə bir çevrə verilibdir. Buradan, belə və belə. Bəli, 4 bucaqlı çəkməyə çalışdım. A, B, C-də 4 bucaqlısı verib, o mərkəzli çevrədir. Deyir, bu çevrənin xaricinə, deməli, 4, 6, 7 cm deməli, tərəfləri var. 4-cü tərəfi deyir, tapın ki, elə bir tərəf deyir, tapın ki, onun perimetri ən çox olsun. Baxın bu tərəflərin cəminə. 4-ün üstünə 2 tərəfi 4, 6 olsa, məsələn, buranı 4, buranı 6 götürsəm, bir tərəfi də 7 olsa, deməli, 4-lə qarşı tərəflərin dedik cəmi bərabər olmalıdır. 4-lə 6-nın cəmi 10-dursa, 7-nin də qabanda 3 olmalıdır ki, cəmi 10 olar. Bu şəkildə perimetri 20 olar. Amma mən bu tərəfi 7 bu tərəfi 6 götürsəm, burada 4 olsa, 7 ilə 6-ın cəmi 13-dür. Burada olmalıdır 9 da, onda 13 olmaz üçün cəmin. Bu zaman 13-i 2-yə vuranda 26 eləyər. Bax, bu şəkildə ən böyük perimetr tapmış olar. Yəni, çevrənin xaricinə 4 bucaqlı çəkmək üçün onun qarşı tərəflərinin cəmi bir-birinə bərabər olmalıdır. Bu şərti bilməliydi. Sonra yenə 2 oxşar üç bucaq bunu izah elədim.
İndi gəldik həcmi deyir. Baxın, bu 5-ci sinif məsələsidir. Bu 5-ci sinifin təkrarı kimi gedir. Bugünkü qiymətləndirməmiz ümumi təkrarı idi. 4-5 ildən bir aparılan. Deməli deyir həcmi 1331 kub metr olan kub şəkilli deyir çən hazırlanıb. Kubun həcmi nədir? A kubu deyin. Buradan tərəfi tapıram ki 11-dir. 11-in kubu 1331 idi. Vurub kənarda baxa bilərsiniz. Deməli tapdıq ki həcm budur. Daha sonra deyir bir qutu rəng 22 kvadrat metr sahəni rəngləməyə çatarsa bu kənin çöl tərəfdən tam səthini rəngləmək üçün neçə qutu lazımdır? Əvvəlcə tam səthi nədir? 6A'nın kvadratına bərabərdir. Tam səthini əvvəlcə kubun həcmindən tərəfini tapdım. Daha sonra bizə tam səthi soruşur. Tam səthi deyir var yəni. Onu mən tapım ki nəymiş sonra. 11-in kvadratına vuram. Bu deyir 6 vuraq 121. Bu da bərabərdir. Kənarda 121 6-ya vuraq 6 12 1 yadda 726. Deməli 726 metr kvadratı bu kubun tam səthinin sahəsiymiş. Deyir bax bunun içində deməli, bir kutu deyil, 22 metr kubudur. Bu bütün hamısıdır. Biri də deyil, 22 metr kubudur. İndi deyir, bizə neçə dənə kutu var? Bir dənəsi 22 metrdir. Hamısı 726-dırsa, 726-nı mən 22-yə bölürəm. Bu zamanda alıram 3 dəfə. Deməli, 66, 6 qalır. Bu da 3 dəfə. Demək, 33 dənə kutu var imiş. Cavab eləyir 57-ci sualda D variantı. Gəldik bir başqasına. Bərabər yanlı üç bucağın perimetri bunu izah elədim. Daha sonra parallelograma gəldik. 8-ci sinifin təkrarıdır bu da sizin üçün. Artıq siz parallelograma 8-ci sinifdə keçmişsiniz. Bu da onun sınağıdır. Deməli, deyir ki, parallelogram verilibdir. ABCD parallelogram olsun. Parallelogram nə idi? Qarşı tərəfləri bərabər olan 4 bucaqlıya parallelogram deyirik. Eyni zamanda qarşı tərəfləri paralel idi. Qarşı bucaqları bərabər idi. B ilə D, A ilə C. Eyni zamanda A ilə B-nin, A ilə D-nin, D ilə C, B ilə C-nin cəmi 180 idi. Yəni qonşu bucaqların da cəmi 180 idi. Və parallelogramın bilirsiniz ki, diaqonalları kəsişir. Kəsişmə nöqtəsində yarı bölünürlər. Yəni BO OD-yə, AO OC-yə bərabərdir. İndi baxaq. Bizə deyir bir parallelogram verilib. A, B, C, D parallelogramı. Deyir bunun tərəfləri 8 və 10-dur. Böyük hündürlük parallelogramın kiçik tərəfinə çəkilən. Bax, bura 8, bura da 10-da qarşı tərəf bərabərdir. Bax, böyük hündürlük. Bax, parallelogramın bir hündürlüyü budur. Bir hündürlüyü budur. Düz deyil mi? Təpədən, təpədən digər tərəflərinə çəkilən perpendikulyarlar. İndi öz gözümüzlə görürük. Hansı hündürlük daha böyükdür? Bak gözümüzün gördüyüdür. BK hündürlük daha böyük deyil. Kiçik tərəfə çəkilən hündürlük daha böyükdür. Parallelogramın da sahəsi nəyə bərabərdir? Tərəf vurulsun həmin tərəfə çəkilən hündürlüyə bərabərdir. Buradan deyir ki, böyük hündürlük deyir 15-dir. Kiçik hündürlük de x-nə eşdir. Kiçik hündürlüyü tapın. Böyük hündürlüyü kiçik tərəfə çəkiləndir. Yəni 15 vuraq 8 bərabərdir. X vurulsun. Böyük tərəf nədir? Kiçik hündürlük böyük tərəfə çəkildi. Vurulsun ona. Buradan da x bərabər olacaq. 15 vuraq 8 bölü.